hal-hazırda şəkər dərmanları ilə təchiz ediblər bizə. Əvvəlcə gələn mallar bizim depoya daxil olur. Daha sonra poliklinika şöbəsi tərəfindən xəstələrə paylanılır. Yəni hər ay demək olar ki, şəkər dərmanları, psixotrop dərmanlar eyni qayda üzrə, plan üzrə gəlir. Heç bir problem yaşamırıq, hər şey qaydasındadır. Digər dərmanlar, imtiyazlı və stasionar dərmanları da hər üç aydan bir kvartalla gəlir. Onlar da yəni öz aidiyyət üzrə şöbələrə paylanılır, məntəqələrə, xəstəxananın stasionar şöbələrinə. Orada da xəstələrə kifayət qədər hər bir dərmandan istifadə edilir. Məncə dərmanla bağlı heç bir problem olmur, müdaxilə yoxdur. Yəni gələn dərmanlar ampulasına qədər xəstələrə istifadə olunur. Anesteziologiya, reanimatologiya şöbəmdiri Cəfərli Arzuduqdur. Reanimasiya şöbəmiz Cəlilabad Mərkəzi Xəstəxanasının reanimasiya şöbəsi hal-hazırda 10 çarpaylıq aylıqdır. Şöbəmizdə göstərilən xidmət son müasir standartlara uyğun yüksək səviyyədə icra olunur. Müayinə metodlarından portativ müayinə metodlarımız inkişaf eləmişdir. Qeyd etmək lazımdır ki, xəstəxanamızın və həmçinin də şöbəmizin təminat və təchizatı da qənaətbəxş, hətta yüksək səviyyədədir. Dərman preparatlarının əldə edilməsi və anesteziyoloji xidmət də yüksək səviyyədə inkişaf edib. Şöbəmizdə mövcud olan xəstələrin müalicəsi uğurla nəticələnir əksər hallarda və müalicənin davamı üçün təxliyə məsələləri də rəhbərlik tərəfindən uğurla yerinə yetirilir. Mən Biləlamov Xanlar sahib oldum. Cəlilabad rayonunun Şatırlı kəndindənəm. Orada doğulmuşam, orada işləmişəm uzun müddət. Ta qocalənə qədər də indi qocalmışam. Xəstəzad gətirmişdim, də özüm gəlməmişdim. Amma indi gələndən sonra da burada mən çox şey gördüm. Əvvəl mənə reanimasiyaya göndərdilər. Bir gün orada qaldım, orada yaxşı xidmət elədilər. Deyim ki, oradakı işçilər hələ oran deyirəm. Hamısı, istəyir qız, kişi, cavan, hamısı. Gözəl xidmət edirdilər. İnanırsınız, mən yeriyə bilmirdim. Qolumdan tutub aparırdılar yemək yerinə də, ondan sonra oturma yerinə də. Nəyim varsa, deyinəm, biz sənin xidmətin deyim. Salahova Pərgül, Şahsiyin qızı. Qadran sakiniyim bəli. Hər bir dərmanımı vaxtı-vaxtında, eynəmi də vaxtı-vaxtında vırıylar. Nat gözəl. Bəs bəx bildiriz ki, dərman evdən gətirmişdin? Hə də özüm dedim, bəlkə də mən dərmanlarımı öz evdən götürüm də, gedim. Həm də ki, bunlar bilsin də, nə atıyam də, nə atmayam. Hə də mən ağır xəstəyəm, ürəyim əməliyyat olunub. Onun böyrəklərim, qaraciyərim, mədəaltı vəzi, hamısı xəstədir. Öldüm yarım, hamısı. Dərmanları geri qaytardınız, əvəz olma dərmanlar verirlər, yoxsa elə həmin dərmanlar? Hə, hə, burada. Yox, əlavə dərmanlar da, iynələr də, mən evdə iynə vurdurmuydum. Gündə 5 dənə iynə vurirlər. Qəşək yox, qəşək qulluğunda qəşək dururlar. Eyvazova Nikah qaraş qız. Mən Eyvazova Mirzalanın həyat yoldaşı. 92-ci ildə. Şəhid oldu? Hə. Çünki xəstəxananın fəaliyyətində necə rahatsız, neçə gündür buradasınız? Birinci gündən də ömür üç gündür buradayım. Həqiqətən də çox gözəl, çox da aziyan. Tək mənim üçün yoxa, bütün nə qədər burada xəstələr var, hamısına çox gözəl baxırlar, çox gözəl. Necə lazımdır, iynələri, sistemləri, hər şey vaxtı-vaxtında qadasın. Dərmanlar necə verirlər, deyil mi? Hamısın, sistemləri, dərmanları. Hamısına. Üstün səhətin problemi nə idi? Səhətiniz nasıl problem var idi? Mənim şəkərimdən təzyim var. Hə, onunla bağlı gəlmişsin, bəli, bəli. Mən gələndə elə bir udar keçirmişdim, gözüm, ağzım əlmişdi, sağ olsun. Bugün üç günə görmən nə qədənə fərqi var, sağ olsunlar, həqiqətən. Şəkər diabeti olaraq qeydiyyatdan keçmişsiniz də xəstələrdir? Bəli, bəli, çoxdan alıram, çoxdan. Neçə il olar dərmanlarımız? Qardasa bir 11-12 bir olar. Vaxtı-vaxtında verirlərdə yenə dərmanı? Bəli, bəli. Nə dərmanıdır, hamısı da vaxtı-vaxtında. Qara zəncirdə qeydiyyatı yox, oradan alır.